Axşamınız xeyirli olsun, hörmətli Baku TV-nin izləyiciləri, bu saat olan xəbərləri təqdim edirik. Aparıcınız mənim Ceyhun Səfərov, anonslarımız var nəzər yetirək. Ermənilər Qarabağa qayıtmaq istəyərsə, bu hansı prosedurlar əsasında icra olunacaq? Özünü Cənubi Qafqazda təhlükəsizlik və sabitliyin təminatçısı kimi qələmə verən Emmanuel Macron bu dəfə İrəvanın qulağına nə pıçıldadı? Vətəndaşlar müraciət edərək kredit şərtlərlə mənzillər əldə edə bilərlər. Güzəştli ipoteka ilə kimlərin hansı şərtlərlə mənzil almaq şansı var? Valideynlər diqqətli olun. Uşaqlara eyni vaxtda bir neçə peyvənd vurula bilərmi? Oturmuşduq, birdən yoldaşımızın vəziyyəti pisləşdi də. 6 tələbə dəm qazından zəhərləndi. Vəziyyətləri nə yerdədir? İndi isə daha ətraflı. Milli Məclisin spikeri Sahibə Qafarova Ermənistana çağırış edib. O bildirib ki, regionda sülhə nail olmaq üçün qarşı tərəf təxribatçı əməllərdən əl çəkməlidir. Eyni zamanda sülhə təhdid yaradan məqamları da öz ali qanunvericilik bazasından bir dəfəlik silməlidir, imtina olunmalıdır. Azərbaycanın Ermənistana münasibətlərin normallaşdırılması və sülh sazişinin imzalanması təklifi beynəlxalq hüququn əsas prinsiplərinə əsaslanır. Ermənistanın 3 ildən artıq davam edən hərbi və siyasi təxribatlarına baxmayaraq, sülh sazişinin imzalanması hələ də mümkündür. Sülh müqaviləsi üzrə danışıqlar və sərhədlərin delimitasiyası üzrə görüşlər üzrə əldə olunan razılaşmalar müsbət addım kimi qiymətləndirilə bilər. Ümid edirik ki, Ermənistan təxribatlardan, qərəzli üçüncü tərəflərin iştirakından çəkinəcək və Azərbaycanın ərazi bütövlüyünə qarşı Ermənistan konstitusiyasında və digər qanunvericilik aktlarında əksini tapan iddialarından əl çəkəcək. Sülh sazişi üzrə birbaşa iki tərəfli danışıqları davam etdirəcək. Regionda uzun müddətli sülh və sabitliyin yeganə yolu qonşularla beynəlxalq hüququn norma və prinsipləri əsasında münasibətlərin qurulmasıdır. Asiya Parlament Assambleyasının 14-cü plenar sessiyasında iştirak etmək üçün ölkəmizdə səfərdə olan Türkiyə Böyük Millət Məclisinin sədri Numan Kurtulmuş dünyadakı müharibələri və onların nəticələrindən bəhs edib. O, əsasən Fələstindəki proseslərə diqqət çəkib və bildirib ki, bugünə qədər hərbi münaqişə zamanı 30 mindən çox insan qətlə yetirilib. Maalesef 5 aya yaxın bir sürədir Qazze'də devam edən büyük insanlıq dramıdır. Esasında söylenildiği gibi mesele 7 Ekim'de başlamış değildir. Ta 1948'den itibaren ve hatta 1967'den itibaren maalesef bu meselenin içten içe yandığı, içten içe büyütüldüğü bir süreç yaşanmıştır. Filistinliler köylerinden, kentlerinden uzaklaştırılmış, birçok yere işgalci Yahudiler yerleşimci olarak yerleştirilmiş, köyleri, kentleri yok edilen insanların bir kısmının da hayatla irtibatı koparılmıştır. En son Gazze'de devam eden bu büyük insanlık suçu maalesef insanlık tarihinin en ağır imtihanlarından birisidir. 30 bini aşkın insan, bunların %75'inin kadın ve çocuk olduğunu bildiğimiz 30 bini aşkın insan göz göre göre dünyanın gözü önünde katledilmiştir. Dahası Gazze şeridini tamamıyla kuşatan Netanyahu ve çetesi orayı kuşatmakla kalmamış, canlı hareket eden ne varsa hepsini ateş edip yok ederek büyük bir insanlık suçunu işlemeye devam etmektedir. Qarabağdakı ermənilərə Azərbaycan hökuməti tərəfindən hər nə qədər qalıb yaşamaları, layiqli vətəndaş olmaları ilə bağlı çağırışlar olsa da onlar könüllü şəkildə çıxıb getməyi daha üstün tutdular. Dövlət bu prosesdən sonra belə vətəndaşlığı qəbul etmək istəyən Qarabağ erməniləri üçün qapıların açıq olduğunu bəyan etdi və portalda yaratdı. Maraqlıdır, ermənilər geri dönərsə bu hansı prosedurlarla icra oluna bilər, həyata keçirilə bilər, separatçılar da geri qayıda bilərmi? Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova sülməramlıların Qarabağda qalması və ora erməni əhalinin qaytarılması məsələsinin Moskva ilə Bakı arasında müzakirə ediləcəyini bəyan edib. Əslində, Prezident İlham Əliyev də dəfələrlə Azərbaycan vətəndaşlığını qəbul etmək istəyən Qarabağ ermənilərinin qayıtması üçün heç bir əngəl olmadığını deyib. Hətta erməni sakinlərin qeydiyyata alınması məqsədi ilə portal da yaradılıb. Azərbaycan qanunlarını qəbul edən və xalqımıza qarşı cinayətlərdə iştirak etməmiş
ermənilər asan xidmətə müraciət edə və müvafiq qaydada sənədlərini təqdim edə bilərlər. İlk növbədə Azərbaycan Respublikasının konstitusiya quruluşu əleyhinə çıxmış, əlində silah Azərbaycan Respublikasının hərbi qüvvələri ilə döyüşmüş və yaxud mülki əhaliyə qarşı cinayətlərdə iştirak etmiş şəxslər Azərbaycan Respublikası vətəndaşlığını ala bilməzdir. Və bununla da bağlı Azərbaycan Respublikasının xüsusi xidmət orqanlarında müvafiq məlumat bazaları var və eyni zamanda vətəndaşlıq üçün müraciət etmiş şəxslər vətəndaşlıq verilməsi üçün müsahibələr keçirilə bilər, həm də keçirilməlidir və bu mexanizmlərdən istifadə etməklə qeyd edilən kateqoriyaya daxil olan şəxslər Azərbaycan Respublikası vətəndaşlığı ala bilməzdir. Adətən belə deyək, bu proseslə maraqlanan xarici qüvvələr bunu sanki avtomatik proses kimi nəzərdə tutdular ki, elə müraciət edən hər kəs gəlməlidir. Azərbaycan Respublikası dəfələrlə bəyan edib, izahat işi aparıb ki, bu qanunverici uyğun müvafiq prosedurlar əsasında həyata keçiriləcək. Yəni, heç bir avtomatik vətəndaşlıq verilməsindən söhbət gedə bilməz. Rəsmi Bakı həmçinin şərt qoyub ki, Ermənistan Qarabağa qayıtmaq istəyən ermənilərin yenidən separatçılığa meyillənməyəcəyinə dair Azərbaycana zəmanət verməlidir. Ancaq bugünlərdə İrəvanda Qarabağda erməni separatizminin başlanğıc günü qeyd edilib və Qarabağdan Ermənistana qaçan keçmiş separatçıların sonuncu dırnaqarası rəhbəri olmuş Samvel Şahramanyan da orada iştirak edib. Yəni, belə anlaşılır ki, Ermənistanda hələ də separatçı zehniyyət mövcuddur və onlar Qarabağa qayıdacaqlarına ümid edirlər. Ərazilərimizi tərk etmiş ermənilər, onlar başlı-başına separatist qüvvələr sayılır və onların bir də Azərbaycan ərazilərinə dönəcəyini heç cür düşünmürəm. Çünki zamanında Azərbaycan xalqına, insanına qarşı o qədər cinayətlər işləyiblər ki, onların içindəki o qorxu, hissi heç bir zaman imkan verməz ki, onlar Azərbaycan xalqı ilə bir arada yaşaya bilsinlər. Bəli, separatçı zehniyyətdə olan ermənilərə məsləhət görərdik ki, nə Qarabağa qayıtmağa, nə də revanşa meyillənsinlər. Əks halda qarşılarında Azərbaycan əsgərini görəcəklər. Paşinyan yenə də Fransada ağılsız vədlər verilməklə qulağı doldurulub yola salınır. Vədlər sırasında silah təminatı da yer alıb. Əks halda Başnaziri səfərdə Müdafiə Naziri müşahidə etməzdir. Bu görüşün başqa bir diqqət çəkən məqamisi odur ki, min cür oyundan çıxan Fransa dövləti və prezident Emmanuel Macron Ermənistanı əlində alet edib, Cənubi Qafqazda təhlükəsizlik və sabitliyin təminatçısı kimi güya özünü qələmə verir. Fransa prezidenti Emmanuel Macron bu ölkəyə səfər edən Ermənistanın baş naziri Nikol Paşinyanı öz dırnaqarası ağıllı məsləhətləri ilə yenə yoldan çıxarmaq istəyir. Aydın məsələdir ki, Münxen Təhlükəsizlik Konferansından sonra Fransa dövlət başçısının erməni baş naziri ayağına çağırması təsadüfi ola bilməzdi. Münxendə Macronun yoxluğu sözün yaxşı mənasında hiss olunurdu. Azərbaycan və Ermənistan liderlərinin vasitəçilər olmadan görüşünün baş tutması sülh istiqamətində növbəti əlamətdar irəliləyiş idi. Lakin görünür, Macron kör tutduğunu buraxmayan kimi Cənubi Qafqazda vəziyyəti gərginləşdirməyi ümdə məqsəd bilir. Belə ki, Paris İrəvana artıq hərbi yardım vədi də verib. Diqqətdən yayınmayan əsas məqamlardan biri onunla bağlıdır ki, Paşinyanı bu səfərdə ölkəsinin müdafiə naziri də müşayiət edir. Bu artıq bir əlamətdir ki, danışıqlar prosesində, müzakirələrin gedişatında əsas diqqət mərkəzində saxlanılan məsələlərdən biri iki ölkə arasında müdafiə sahəsində əməkdaşlıq məsələləri olacaq. Bu da bəlli məsələdir ki, Fransa bir mənalı şəkildə Ermənistanı müdafiə edir və nəzərə alsaq ki, keçən il oktyabr ayının 23-də imzalanmış müqaviləyə əsasən Fransa Ermənistana artıq 25 ədəd bastion zirehli texnikasını göndərib, daha 25 ədədin göndərilməsini nəzərdə tutub. Səfər çərçivəsində baş tutan brifing zamanı bir tərəfdən Paşinyanı qızışdırıb ortaya salan Macron, o biri tərəfdən də sərhəddəki təxribata təəssüfləndiyini deyib. Özü də 5 aya yaxın davam edən sabitliyi pozan Ermənistanı yox, Azərbaycanı qeyri-proporsional cavab tədbiri görməkdə ittiham edib. Ən gülməlisi isə odur ki, bütün bunların fonunda Paşinyan Ermənistan və Fransanın müdafiə sahəsindəki əməkdaşlığını Cənubi Qafqazda təhlükəsizlik və sabitliyin təminatçısı hesab etdiyinə dair sərsən fikir səsləndirib. Deyir, utanmasan oynamağa nə var ki? Fransanın niyyəti regionda sülh deyil. Fransanın niyyəti regionda sabitlik deyil. Fransanın niyyəti Ermənistanda revanşizmi gücləndirmək, Fransanın niyyəti faktiki olaraq 3-cü Qarabağ müharibəsinin baş verməsinə rəvac verməkdir. Paşinyan bir yandan Fransadan, Hindistandan hərbi dəstək alır
Digər tərəfdən də ki, sülhdən danışır və Azərbaycanla sülh müqaviləsinin imzalanmasının maraqlı olduğunu fonun yaradır. Amma bir yandan da hərbi təxribatları imza atır. Faktiki olaraq özü özünü inkar edən bir siyasət həyata keçirir və nəticədə də sülh müqaviləsinin imzalanması ciddi problemə çevrilir. Yeri gəlmişkən, Fransanın Le Figaro nəşrinin yazdığına görə Fransa Ermənistana yeni silah partiyası göndərəcək. Üstəlik, iki ölkə arasındakı anlaşmaya görə Fransa Silahlı Qüvvələri 3 mərhələdə Ermənistan Silahlı Qüvvələri üçün dağ şəraitində döyüş kursları da keçirəcək. Yəni, göründüyü kimi, bəlkə də Münxen Təhlükəsizlik Konferansından sonra sülh müqaviləsinin imzalanmasına yaxın idiysə, Paşinyanın Makronla bu görüşündən sonra buna ümidlənmək sadəcə sadəlövhlük olar. Elə bu arada qeyd edək ki, Fransa müdafiə silahlarının bir hissəsini artıq Ermənistana tədarük etməyə başlayır. Bu barədə Fransanın Le Figaro nəşri yazıb. Xəbərə görə ölkənin Groundmaster radarları və gecə görmə cihazları Ermənistana fevralın 22-sində, yəni bugün yola salınır. Xatırladaq ki, 2023-cü ilin oktyabrında iki ölkə hava hücumundan müdafiə sənayesi sahəsində anlaşma memorandumu imzalayıb. Sənədə əsasən 3 ədəd Groundmaster radarının, həmçinin gecə görmə cihazlarının alınması üçün müqavilələr əlavə edilib. Həmin avadanlıq 250 kilometr radiusda hava obyektlərinin tanınmasına imkan verir. Anlaşmaya əsasən Fransa Silahlı Qüvvələri 3 mərhələdə Ermənistan Silahlı Qüvvələri üçün dağ şəraitində döyüş kursları da keçirəcək. Ermənistanın başnaziri Nikol Paşinyan bu aralarda yaman qəzəblidir deyirlər. Keçmiş qondarma rejimin tör-töküntüləri tez-tez hökumət rəhbərinə qarşı çıxmaqla, hətta gizli toplantılarla onun əsəblərini tarımar çəkib. Ona görə də Paşinyan əl ayağına dolaşanlara qarşı bəzi addımlar atmağa məcbur olub. Bu əsasən hələlik onların nələrdənsə məhrum edilməsi kimi sanksiyalar formasında özünü göstərir. Şahramanyan isə tamam başqa cür cəzalandırıla bilər, çünki ona ilə fərqli şəkildə də izləyirlər. Qarabağdan könüllü olaraq Ermənistana üz tutan ermənilərin son günlər İrəvanda baş nazir Nikol Paşinyana qarşı keçirdikləri etiraz aksiyaları, o cümlədən bəzi keçmiş qondarma rejimin dırnaqarası deputatlarının gizli görüşləri, nümayişlərdəki çıxışları ölkə hakimiyyətini ciddi şəkildə narahat edib. Erməni mətbuatında yayılan məlumatlarda bildirilir ki, baş nazir həmin şəxsləri nəzarət altına almağı, sözü gedən tör-töküntüləri isə xidməti dövlət maşınlarından və can güdənlərindən məhrum etməyi əmr edib. Erməni mediasının gündəmindən düşməyən separatçıların keçmiş dırnaqarası rəhbəri Samvel Şahramanyan isə xüsusi olaraq nəzarət altına alınıb. Belə ki, fevralın 21-i can güdəninin əlindən alınması ilə sakitləşməyən hakimiyyət onun özünün də üzərinə düşüb. Şahramanyan əvvəllər Qarabağda baş vermiş oğurluq işi üzrə şahid qismində dindirilmək üçün yenidən korrupsiyaya qarşı mübarizə komitəsinə çağırılıb. Ölkə mətbuatında o da qeyd olunub ki, baş verənlərin əsas səbəbi Qarabağdan könüllü çıxmış ermənilərin gözünü qorxutmaqdır. Xəbərə görə Paşinyan bununla da ona qarşı edilən etirazların qarşısını almaq istəyir. Məlumat üçün bildirək ki, Ermənistana köç edən ermənilər baş nazirə qarşı davamlı olaraq etiraz aksiyaları keçirirlər. Nümayişçilər çıxışlarında onlara vəd edilən pulu ala bilmədiklərini və işsiz qaldıqlarını, kirayə evlər tutmaq üçün pullarının olmadığını deyirlər. Tanınmış telejurnalist, NTV telekanalının keçmiş aparıcısı Yevgeni Kisilyov Rusiya Federasiyasında terrorçu elan edilib. Bu barədə yerli mediada məlumat paylaşılıb. Bildirilib ki, Kisilyov ekstremistlər və terrorçular siyasına daxil edilib və Daxili İşlər Nazirliyi tərəfindən axtarışa verilib. Qeyd olunub ki, jurnalistin axtarışı cinayət işi çərçivəsində aparılır. Lakin cinayət işinin hansı maddə ilə açıldığı barədə heç nə deyilmir. Məlumat üçün bildirək ki, jurnalist Yevgeni Kisilyovun adı Rusiyada xarici agent siyasına da daxil edilib. Bundan başqa o, Ukraynadakı hərbi əməliyyatlarla əlaqədar Vladimir Putini kəskin tənqid edən siyasi icmalçılardan biridir. Amerika Birləşmiş Ştatları öz vətəndaşlarına səslənib və bildiriblər ki, əgər Rusiya getmək istəyirsinizsə, bunu etməyin. Əks halda sizin həbs olunmaq ehtimalınız çoxdur. Bunu Dövlət Departamentinin sözçüsü Matthew Miller də təsdiqləyib.
Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller ölkə vətəndaşlarına Rusiyaya getməmək barədə xəbərdarlıq edib. Bu barədə o, fevralın 21-də keçirdiyi briefingdə deyib. Onun sözlərinə görə, Amerikalılar Rusiyaya səfər edəcəyi təqdirdə həbs oluna bilərlər. Təəssüf hissi ilə bildirmək istəyirəm ki, Rusiya öz vətəndaşları ilə yanaşı Amerika vətəndaşlarını da saxlamağa davam edir. Buna görə də biz açıq şəkildə bildiririk ki, heç bir Amerika vətəndaşı hər hansı səbəbdən Rusiyaya səfər etməməlidir. Çünki onlar Rusiya hökuməti tərəfindən saxlanılma, həbs olunma riski ilə üzləşə bilərlər. Bundan əlavə, biz saxlanılan Amerikalıları ölkəyə geri qaytarmaq üçün fəaliyyətimizi davam etdirəcəyik. Biz haqsız olaraq həbs olunan Amerika vətəndaşlarını azad etmək üçün çalışmaqda və hər kəs üçün humanist rəftarın çağırışını etməkdə davam edəcəyik. Lakin düşünürəm ki, insanlar öz vətəndaşlarını və başqa ölkələrin vətəndaşlarını cəzalandırmağa hazır olan rejimin nə qədər qəddar olduğunu bir daha xatırlamalıdırlar. Təkrar edirəm, əgər hər hansı bir səbəbdən Rusiyaya səfər etməyi düşünürsünüzsə, bunu etməyin. Travel to Russia for any reason, do not do it. Məlumat üçün bildirək ki, 2023-cü ilin martında Ağ Ev ölkənin Wall Street Journal nəşrinin jurnalisti İvan Gerşkoviçin həbsindən sonra bütün Amerika Birləşmiş Ştatları vətəndaşlarını Rusiyanı tərk etməyə çağırıb. Əgər müharibəni Livan ərazisinə gətirsəniz, raketlərimizlə sizin günəşinizi bağlayacağıq. Belə bir ultimatumla Hizbullah hərbi qruplaşmasının rəsmisi Naim Qasim çıxış edib. Bildirib ki, əgər Çaxal rəsmi Beyruta qarşı hücumlarını yüksək səviyyədə qaldırsa, təşkilat əməliyyatlarını daha da gücləndirəcək. Onun sözlərinə görə Hizbullah döyüş meydanından geri çəkilməyəcək. Bunun əksinə yaxın şərqdəki mövqeyini daha da genişləndirəcək. Məlumat üçün bildirək ki, İsrail ordusu bundan əvvəl Livanda Hizbullahın nəzarətində olan 3 yoxlama mərkəzinə aviya zərbələr indirib. Nəticədə qruplaşmaya məxsus bir neçə infrastruktur obyekti, Xiyam bölgəsindəki müşahidə məntəqəsi və Zivqində yerləşən hərbi post məhv edilib. Şərqi Qüdsdə yerləşən Mualə Adumim yaşayış məntəqəsində silahlı insident baş verib. Nəticədə azı 5 nəfər ölüb, 11 nəfər yaralanıb. İsrail mediasının yaydığı xəbərə görə xəsarət alanlardan birinin vəziyyəti ağırdır. Onlar yerli hospitala yerləşdiriliblər. Bu arada Əl-Cəzirə telekanalı hadisə ilə bağlı detalları paylaşıb. Qeyd olunub ki, 3 silahlı şəxs magistral yolda tıxacda qalan avtomobillərə atəş açıb. İsrail qüvvələri insidenti törədən silahlılardan ikisini zərərsizləşdirib, birini isə həbs edib. Buraxılışımız davam edir. Bakıdan Rusiya sərhəddinə qədər çəkilən ödənişli avtomobil yolu 4 aydır ki istifadəyə verilib, amma demək olar ki, hər gün burada qəza halları baş verir. Avtomobil yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov bu barədə məsələ yenidən öz münasibətini açıqlayıb və bildirib ki, yolda radar yoxdursa, bu heç də sürət həddinin aşılmasına əsas vermir. Sürət həddi o demək deyil ki, yolda İstənilən həddi aşmaq olar. Hər bir yolun tikintisi zamanı layihə sürəti olur. Orada layihədə verilir ki, bu yolun tikintisindən, istismardan sonra hansı hərəkət sürəti ilə hərəkət eləmək olar. Mən bütün sürücülərə, Azərbaycan xalqının avtomobil yollarından istifadə edən bütün vətəndaşlarına arzu eləyirəm ki, orada işarələrdə göstərilmiş sürət həddinə riayət eləsinlər. Bu radarların ümumiyyətlə sürət həddinin məhdudiyyət olmaması o demək deyil ki, istənilən sürətlə hərəkət. Həyatını qorumaq istəyirsən, yaşamaq istəyirsənsə, qanunlara riayət elə, qanun çərçivəsində yaşa. Ev almaq istəyənlərə çat xəbərimiz var. Aşağı faizli kreditlərdən yararlana bilərsiniz. Bəs bu şansı kimlər əldə edə bilər? Şərtlər nədən ibarətdir? İzləyək.
Azərbaycanda ev almaq üçün aşağı faizlə kreditlərin verilməsinə başlanılır. Belə ki, yaşayış sahələrini illik 4% ilə almaq mümkün olacaq. Müraciətlərə fevralın 23-dən elektron ipoteka və kredit zəmanəti sistemi vasitəsilə start veriləcək. Bəs ipoteka yolu ilə evləri kimlər ala bilər? Güzəşli şərtlərlə mənzilləri əldə edən şəxslər, şəhidanələri, hərbi qulluqçular, məcburi köçkünlər, müəllimlər, dövlət qulluqçuları və jurnalistlərə şamil olunur. Maksimal dəyər 100 min manata qədərdir. Ayrılan məbləğ yalnız 1970-ci ildən daha sonra tikilmiş çox mənzilli yaşayış binalarına, çarşı olan fərdiyyət evləri və bağ evlərinə şamil olunur. Ümumən bugünə qədər ipotek, kredit və zəmanət fondu tərəfindən 3 milyard manata yaxın pul ayrılıb və 48 mindən artıq mənzil müxtəlif növ kredit şərtlərlə vətəndaşlara satılıb. Bu ildə artıq ipotek, kredit və zəmanət fondu tərəfindən 87,7 milyon manat pul ayrılıb ki, bu məbləğlə də vətəndaşlar müraciət edərək kredit şərtlərlə mənzilləri əldə edə bilərlər. Ekspert deyir ki, Bakı şəhərində qiymətlərin yüksək olmasını nəzərə alsaq, maksimal məbləğ olan 100 min manat o qədər də böyük deyil. Bununla belə bu məbləğə regionlarda yaşayış sahələri əldə etmək olar. Hazırda kütləvi şəkildə yayılan qrip və digər respirator virusları ən çox uşaqlar yoluxur. Bundan çıxış yolu isə yalnız peyvəndlənmənin aparılmasıdır. Amma valideynləri maraqlandıran bir sual var. Eyni vaxtda uşaqlara bir neçə peyvənd vurula bilərmi? Sualın cavabını tapmışıq, birlikdə izləyək. Son zamanlar ölkə ərazisində xüsusilə də uşaqlar arasında qızılca və ağır formalı qrip xəstəliyi sürətlə yayılır. Bu zaman belə bir sual ortaya çıxır. Özümüz və ailəmizi bundan necə qoruyaq? Məsələ ilə bağlı açıqlama verən həkimlər bildirirlər ki, sözü gedən xəstəliklərdən qorunmağın yeganə yolu peyvənd olunmaqdır. Onların sözlərinə görə, peyvəndlənən uşaqlar infeksiyaya yoluxsalar da xəstəliyi digərlərinə nisbətən daha yüngül keçirir. Bundan başqa, bir neçə peyvəndi eyni vaxtda vurduranlar da az deyil. Bəs görəsən, belə bir addımın atılması nə dərəcədə doğrudur? Eyni vaxtda bir neçə peyvəndin tətbiq edilməsi uşağın immun sistemini pozmur. Uşağınızı təhlükəli xəstəliklərdən qorumaq üçün tələb olunan səviyyədə immunitetin yaranmasını təmin etmək vacibdir. Bunun üçün peyvəndin bütün dozaları profilaktik peyvənd təqviminə uyğun vaxtında vurulmalıdır. Bir sözlə, özümüzü və ailəmizi qorumaq üçün, sonrakı peşmanlığı yaşamamaq üçün peyvəndlənmək vacibdir. Peyvənd olunmaq ki, sağlam qalaq. Dörd bir tərəf asfaltdır, ortalıqda bunlar palçığa batıb qalıblar. Suraxanadakı məhəllələrdən birində cəmi 500 metrlik yer yol, asfalt görmür, bərbad vəziyyətdədir. Sakinlər deyirlər ki, bu qısa məsafə onlar üçün 5 kilometrlik uzunluğunda yolun problemini yaşadır. Yeni Suraxan 14-cü ölkəsinin bütün məhəllələrinə asfalt örtüyü döşənsə də, lakin 4-cü məhəlləyə asfalt örtüyü döşənməyib. Sakinlər deyir ki, təxminən 500 metr məsafəni bax belə palçıqlı yolla getmək məcburiyyətində qalırlar. Onların sözlərinə görə, yağışlı havalarda isə bu küçənin vəziyyəti daha bərbad olur. Bütün küçələr asfaltlandı, yaşayış olmayan küçələr asfaltlandı, bizim küçəmiz asfaltı qaldı. Biz neçə dəfə müraciət elədik icra hökumətinə, ondan sonra nəqliyyata nazisi şikayət elədi, bizim şikayətimizə baxmadı. Gələr uşaq məktəbə gedəndə bir dənə də əhqabam olan Nəsrəddin dəstəri qoyar bu qoltuğuna ki, gedib orada geyinə. Yolu neçə dəfə biz müraciət eləmişik, bütün yollara asfalt verilibdir. Baxa bilərsiniz, yəni bütün yolların hamısına asfalt verilib, yaşayış olmayan küçələr də belə verilibdir. Amma bizim bu məhliyə ara verilibdir. Burada nədir? 200 metr, 300 metr məsafədi verilmir. Biz hər yana şikayət eləmişik. Bələdiyyədən icra hakimiyyə, icra hakimi bizi göndərib yol nəqliyyata. Onlar deyiblər, baxacaq, baxacaq, heç nə də baxılmır. ...2019-23-cü ilən dövlət proqramına əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 300 min kvadrat metrə yaxın asfalt örtüyü vurulub, asfaltsız küçələrə. Həmin küçənin də, yəni tək o küçə deyil, həmin sözü gedən qəsəbədə bir neçə küçə var ki, hələ də asfalt yəni, vurulmayıb, ehtiyacı var. Bütün asfaltsız küçələrin siyahısını rayon icra hökuməti tərəfindən aidiyyəti quruma yəni, təqdim olunub. Hətta növbəti yəni, hazırlanan proqrama da yəni, salınıb.
dediğim kimi yani Azərbaycan Avtomobil Yolları tərəfindən, o qurum tərəfindən növbəti illərdə yani plana uyğun şəkildə vurulacaq. Məsələ ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxlasaq da qurumdan münasibət bildirən olmadı. Sosial binaların sosial problemi. Ramanada sadalanan binalarda su problemi yaşanır. Söhbət içməli sudan getmir. Ərazidəki su boruları yararsız hala düşüb. İstismar olunduqca köhnəlir və vaxtaşırı zədələnərək ətrafı su basır. Görünən odur ki, Azersu'nun əməkdaşları da elə ara sıra təmir aparmaqdan beziblər. Amma ərazidə heç də əsaslı təmir barədə hələ ki bir fikir deyən yoxdur. 2 il müddətində demək olar ki, ardıcıllıqla, yəni 1 ay, 2 ay burada yan ardıcıllıqla su gəlməyibdir. Bir gün orada qırılır, bax göstərim o baş tərəfdə qırılır, bir gün burada qırılır. Gəlirlər bir dənə suyu salırlar, taxtanı salırlar, onlar çıxıb gedirlər. Yol yuxarı bu tərəfə baxın, bu uca baxın, hamı qazıbdılar, tamamilə sıradan çıxardırdılar. Bu gül kimi şəhərciyi bu vəziyyətə salıblar. Sabunçu rayonu Ramana qəsəbəsi Tural Əsgərli küçəsindəki sosial binaların sakinləri su xətlərində tez-tez nasazlıq yaranması və ətrafı su basmasından şikayətçidirlər. Məsələni araşdırmaq üçün həmin ünvana yollandıq. Bura hamısı çay kimi olur. Deyirsən, bir şey göldür, dözümü keçmək olmuyor. Su kəsiləndə kombi işləmir, soyuqdan ölürük. Evdə körpə var, qoca var. Hər gün partlayır, suyumuz yoxdur. Bax, evdə şişən körpə şağım var. Binaya gələn xət kabellərdə, sakabotlu kabellərdə, yeraltı kabellərdə suyu təmir gedir, üstünü açıq qoyublar gedir. Qazıblar buranı, kabeli partlatırlar. Bax, 600 volt gərginlik gedir burada. Biri düşsə, əgər bir adam düşsə orada tok da vura bilər. Sabunçu rayonun icra hakimiyyətinin nümayəndəliyinə də biz müraciət eləmişik. Çünki biz bura cavabdehliyi daşıyan odur. Azərsuya da müraciətimizi eləmişik. Ərazidə su xəttində təmir işləri aparan Azərsu əməkdaşları da borularda tez-tez problemlərin olduğunu təsdiqlədilər. Burada içməli su xəttində qəza baş verib, istismara yararsızdır. Hissəli dəyişilir. Hansı hissə dəyişir orada problem olmur. Növbəti başqa hissələrdə olur. Problem olduqca aradan qaldırırıq. Sosial evlər yanvar ayından Azərsu Asizmin xidmətinə verilibdir və həmin vaxtdan həmin qəsəbənin şəhərciyin daxilindəki paylayıcı xətlərdə, yəni nasoslardan sonra qidalanan xətlərdə qəzaların baş verməsi halları müşahidə olunub. Hər bir qəza baş verəcək. Bizim rayon su kanal idarəsinin qəza briqadası tərəfindən hadisə yerinə müdaxilə olunur, qəzanın qarşısı alınır. Azərsudan o da bildirildi ki, problemli su xəttinin təftiş olunması gələcəkdə onun əsaslı təmiri planlaşdırılır. İşıq kabellərinin su xətləri ilə yanaşı çəkilməsinin yaratdığı problemə gəldikdə isə Sabunçu rayonu 160 saylı mənzil istismar sahəsindən bildirildi ki, bu məsələyə qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi cavab verir. Qaçqın komitəsi məcburi köçkünlər üçün 2019-cu ildə tikilmiş binalarda aşkarladı ki, su xətti ilə işıq xətti paraleləcək. Arasında məsafə 30 sm 40 sm. Belə olmalı deyil. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin cavabı isə belə oldu. Ramana qəsəbəsində tikilmiş 1512 ailəlik yeni məhəllənin inşaat işləri Fövqəladə Hallar Nazirliyinin ekspertiza baş idarəsi ilə razılaşdırılmış layihəyə uyğun formada aparılıb. Məhəllənin tikintisi başa çatdıqdan sonra kommunikasiya xətləri müvafiq istismar qurumlarına təhvil verilib. Məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyindən isə bildirildi ki, istismarda olan binalara görə cavabdehliyi balanssaxlayıcı qurum daşıyır və müraciətlər əsasında binaya baxış keçirilə bilər. Xatırladaq ki, söz gedən binalara 160 saylı mənzil istismar sahəsi nəzarət edir. Ağdamdan gələn xəbər müəmma yaradır. 4 il əvvəl ölən qızın axtarışlarına başlanılıb, ortalıqda belə bir söz-söhbət də dolaşır ki, həmin qızı atası öldürüb. Ağdamda 4 il əvvəl itkin düşən qızın axtarışları başlanılıb. Axtarış rayonun İmamqulubəyli qəsəbəsində aparılır. Məlumata görə qəsəbə sakini Şikar Nəcəfov qızının qətlində şübhəli bilinir. Onun 1996-cı il təvəllüdlü qızı Nərgiz Nəcəfovanı qətlə yetirərək evinin həyətyanı sahəsində bastırdığı deyilir. Kənddən keçən su kanalında axtarışlara başlanılıb. Sakit adamdır valla. Yəni, elə bir nəsə gözlənilən adam deyil. Ümumiyyətlə, o qızı görmüşdünüz? Mən yox, yalan deyirəm. Mən gec gəlmişəm bura. Tanımın, amma Şikar tanıyırdım, sakit adamıydı. Şikar kişini belə nizam adam, belə narahat adam kimi tanımıram. Dedilər orada belə bir şey var, mən də indi gəlmişəm. Real, yəni bilmirəm də nədir, nədir. Heç nə qardaş, vallahi elə biz də indi eşidib elə haya gəlmiş. Dedilər ki, rəhmətə gedibdi qız, atası öldürüb, əssalam. Vallahi pislik görməmişdik, nə bilim, sakit ailə idilər. Oradasa 10 il, 10 il olar, paşda bura köçdü.
Ağdam rayon sakini Nərgiz Nəsəfovanın itkin düşməsiylə bağlı qeyd olunan cinayət işi üzrə çoxsaylı təhrif olunmuş məlumatlar yayılıb və bu məlumatlar da təəssüflər olsun ki, rəsmi dövlət qurumu ilə, rəsmi dövlət qurumları ilə yenə dəqiqləşdirmə aparılmadan yayılmışdır. Bildirmək istərdim ki, Nərgiz Nəcəfovanın 1996-cı il təvəllüdü Ağdam rayon sakini Nərgiz Nəcəfovanın 4 il əvvəl itkin düşməsi ilə bağlı hazırda prokurorluq orqanları tərəfindən hər tərəfli araşdırmalar aparılır və qeyd olunan faktla bağlı cinayət işi başlanmışdır. Və hazırda qeyd olunan cinayət işi üzrə intensiv istintaq əməliyyat tədbirləri həyata keçirilir. Faktla bağlı araşdırma aparılır. Altı tələbə dəm qazından zəhərlənib, bu hadisə Şəkidə baş verib, bu faktla bağlı da araşdırma aparılır. Azərbaycan Dövlət Pedagoji Universitetinin Şəki filialının 6 tələbəsi dəm qazından zəhərlənib. Hadisə fevralın 21-dən 22-sinə keçən gecə şəhərin Könül Qəhrəmanova küçəsindəki fərdi yaşayış evlərinin birində baş verib. Oturmuşduq, birdən yoldaşımızın vəziyyəti pisləşdi də. Oxşun gəldi, yaxınlaşdıq, gördük ki, nəsə elə bir ki, sıxılır da. Oturtduq, üzünə suzad vurduq, bir dənə skorya zəyi vurduq ki, gəlsində az vəziyyət yaxşı döyürdü bir an. Skora gəldi, baxdı vəziyyətinə, dedi ki, ola bilsin zəhərlənmə ola bilər. Dərman zad verdilərlər, təzyiqi zad ölçüdü, təzyiqi biraz yüksək idi. Biz də elə bir xırda baş ağrı hiss edirdi. Dedi ki, ola bilsin qazdan ola bilər də. Xəstəxanaya getdi, xəstəxanada bizə kömək olundu. Orada bir ki, analiz verəndən sonra aşkar olundu ki, qazdan zəhərlənmişik. Bir sal hazırda həmin tələbələrin, deməli, yaşadıkları mənzildeyik, vəziyyətlə tanış olmuşuq. Qeyd edeyim ki, həmin tələbələrdən 3 nəfəri dərsdə iştirak edirdi. Birinci saatdan səhər-səhər, yəni 9-un yarısında dərs başlayıb iştirak edirdilər. Qalanları isə burada hal-hazırda qaldıqları otaqdadılar. Adi kurslar üsulla hazırlanmış, deməli, odun peçi ilə qızdırılan peçin içərisinə həm də qaz yanacağı daxil olur və orada sızma baş verdiyindən belə bir xoşagəlməz hal yaranmışdır. Hal-hazırda tələbələrimizin hər birinin vəziyyəti normaldır, mən deyərdim. Və dərsdə iştirak edirlər, bir yarısı, iki isə hal-hazırda bizim yanımızdadır, buradadır, ayaq üstədirlər. Yəni, elə bir şikayətlər yoxdur. Faktla bağlı araşdırma aparılır. Balakəndə yas mərasimində bədbəxt hadisə baş verib. Gərəkli kəndində elə həmin mərasimin keçildiyi ev alışıb, yanıb. Ev sahibinin dediyinə görə təxminən ona 150 min manatlıq zərər dəyib. Balakənin Gərəkli kəndində ev yanıb. Yanğın kənd sakini Pədima Əli Sultanovaya məxsus ümumi sahəsi 132 kvadrat metr olan 4 otaqdan ibarət fərdi yaşayış evində baş verib. Ölü yeri idi, yas yerində içərdə millət içərdə oturmuşdu. Bir də dedilər, küsü çıxır kirşanın üstündən. Baxan görürüm, dumanlanır. İçəri gəlib, baxan görürüm, bu panel alışıb, taxta materialı, şam materialı yanır. Mebeldir, əşyadır, hər şey puldur, hər şey hamısı yandı, kül oldu. Yaxşı o yaşlanan var idi, o sağ-salamat onu çağıda bildir əşyaya. 150 min manatlıq ziyan dəyibdir bu evə. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Balakən rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Şəhidlər ölməz ifadəsi təsadüfən yaranmayıb. Onlar xalqın qəlbində əməlləri ilə daim yaşayır. Digər bir tərəfdən özlərindən sonra dünyaya gələn övladları ilə bir daha xatırlanır və nəslinin davamının sevincini bəxş etmiş olurlar. Çünki bu övladın damarlarında igid bir insanın cəsarətli rəmzi olan qanı axır. Qız övladı dünyaya gələn Cahan Qasımov 2023-cü ilin sentyabrında Azərbaycan ordusunun həyata keçirdiyi lokal antiterror əməliyyatları zamanı şəhidlik zirvəsinə ucalıb. Fevralın 19-da antiterror tədbirləri zamanı şəhidlik zirvəsinə ucalan Cahan Qasımovun qız evladı dünyaya gəldi və bugün, yəni 22 fevral tarixində isə həmin övladın xəstəxana çıxışında iştirak edirik. Xəstəxanada eləcə də ailədə böyük sevinç, xoşbəxtlik yaşanır. Allah saxlasın.
balamın yadigarıdır. Fəxr eləyirəm balamla da. Balamın yadigarını Allah təala bizə çox görməsin, onu saxlayaq, böyüdək. Balamın adını uca eləsin balası da. Danışmaq da biraz həyəcanlıdır. Balamız xoş gəldi dünyaya. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Allah balanı da bəxtir versin. Amma sevinç gözyaşlarıdır bu. Sevinç gözyaşlar, bəli. Bax, özünüzə nə söz verdiniz, nəvənizin dünyaya gəldiyini öyrənəndə? Möhkəm olub balamı saxlamaq. Həm sevinirik, həm kədərlənirik. Gözümüz axtarır özünü. Özü olmasa da biz buradayıq, onun istədiyi kimi övladına layiq olacaq, övladına baxacaq. İstədiyi kimi övladının qulluğunda duracaq. Qasımova tamam, Şəhvərən qızı 21 yaşında, 19-u fevral tarixində, axşam saatlarında 37 həftə hamiləlik və təcili halda xəstəni biz əməliyyata götürdük, cərrahi əməliyyatla, keysər kəsiyi ilə. Deməli, qızımız doğuldu, qız uşağı 2 kilo 450 qram, boyu 49 santı. Qeyd edək ki, Cahan Qasımov 2001-ci il martın 19-unda İsmayıllı rayonunun Qalınçaq kəndində anadan olub. O, 2023-cü ilin sentyabrında Azərbaycan ordusunun həyata keçirdiyi uğurlu lokal antiterror tədbirləri zamanı Xocavənd istiqamətində gedən döyüşlərdə ağır yaralanıb. Sentyabrın 30-unda isə şəhidlik zirvəsinə ucalıb. Qəhrəmanımız Qalınçaq kənd qəbristanlığında dəfn edilib. Ölkənin ərazi bütövlüyünün təmin olunmasında yüksək peşəkarlıq, şücayət və mərdlik göstərmiş silahlı qüvvələrin hərbi qulluqçusu Cahan Qasımov ölümündən sonra Prezident İlham Əliyevin sərəncamına əsasən vətən uğrunda medalı və 3-cü dərəcəli vətənə xidmətə görə ordenlə təltif edilib. Buraxılışımızı beləcə yekunlaşdırırıq. Hörmətli Baku TV-nin izləyiciləri, siz bizə sosial şəbəkə hesablarımızdan da yaza bilərsiniz. Sizin maraqlandıran, narahat edən suallarla bağlı qaynar xəttimizə zəng etmək imkanınız da var. Eyni zamanda ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PQ üzərindən bizə həm Avropada, həm də Asiyada baxmaq mümkündür. Kabel yayımına gəldikdə isə Aztelekom, Baktelekom və Setinetdə 10-cu, Connectivity-də 2-ci, KTV-də analog yayımda 12-ci, rəqəmsal yayımda 22-ci, ALTV-də IP yayımda 8-ci, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. ATV Plus-da da Baku TV yayımlanır, axtarış verib kanalımızı tapıb, rahatlıqla bizi izləməkdə davam edirsiniz. Bu arada özünüzə də yaxşı baxın, salamat qalın.